Ümumdünya Səhiyyə Təşkilatı koronavirus pandemiyası ilə əlaqədar beynəlxalq fövqəladə vəziyyət rejimini növbəti 3 ay müddətinə uzadıb. Qeyd edək ki, Azərbaycanda koronavirusa görə tətbiq edilən ümumi karantin rejimi avqustun 31-nə kimi uzadılıb. Azərbaycanda karantin rejimi 3 ay uzadıla bilərmi? Pravdazın xəbərinə görə bununla bağlı professor Adil Qeybulla bildirib ki, karantin rejimi bizdə ləğv edilməyib. Ümumdünya Səhiyyə Təşkilatı pandemiyanın sona çatdığını elan edən zaman karantin rejimi ləğv olunacaq. Ümumdünya Səhiyyə Təşkilatı 1-2 dövlət üzərindən hərəkət etmir. Bütün dünya dövlətlərindəki vəziyyəti nəzərə alaraq qərar qəbul edir. Bilirsiniz ki, koronavirus bir neçə ölkədə səngisə də bəzi ölkələrdə tüğyan etməkdədir. Məsələn, Hindistanda. Bundan əlavə, bəzi ölkələrdə ikinci dalğanın olacağı gözlənilir. Amma virusun sürətlə mutasiyaya uğranması proqnozu həmişə real olaraq qalır. Biz sentyabrda və ya payızda dəqiq vəziyyəti biləcək, ona görə də bizdə hələ karantin rejimi davam edəcək. Sadəcə sərtləşdirilmiş karantin rejiminin yumşaldılmasından söhbət gedir. Amma çöldə karantin qaydaları sərt olaraq qalmaqdadır. Qapalı məkanlarda əllərin dezinfeksiya olunması, maskadan istifadə və sosial məsafənin qorunması məsələsinə ciddi nəzarət olunmalıdır. Biz ancaq bu yolla virusu lokallaşdıraraq az itkilərlə çıxa bilərik. Mənbə pravda.az saytından.